prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırırıq. Prezident İlham Əliyev yanvarın 25-də Ukrayna prezidenti Volodimir Zelenskiyə zəng edib dövlətimizin başçısı Ukrayna prezidentinin ad günü münasibəti ilə təbrik edib. Fəaliyyətində uğurlar və möhkəm can sağlığı arzulayıb. Təbrikə və xoş sözlərə görə dövlətimizin başçısına minnətdarlığını bildirən Volodimir Zelenskiy prezident İlham Əliyevin bu yaxınlarda ölkəsinə səfərini məmnunluqla xatırladığını qeyd edib. Azərbaycan prezidenti səfər çərçivəsində göstərilən qonaqpərvərliyə görə Ukraynanın dövlət başçısına təşəkkür edib. Telefon söhbət zamanı gələcək iki tərəfli əlaqələrə dair fikir mübadiləsi aparılıb.